Mirzə Həsən Qarabağlı kəndli və ayı. Belə deyirlər ki, vardı bir dehqan, olmuşdu bir ayı ona mehriban. Xoşlamışdı onu, tutmuşdu ülfət, onun ilə daim edərdi söhbət. Gecə gündüz qulluğunda həndə var, həmişə bəndə tək ona xidmətkar. Aşnalıqda ayı olmuşdu qayim, arxasınca onun gəzərdi daim. Yay fəslində dehqan öz bostanında, ayı da var idi onun yanında. Dolandılar o gün bağı, bostanı, gəzməkdən dehqanın incidi canı. Çox işləyib yorulmuşdu o kişi, o gün artıq idi bostanın işi. Dəxi işləməyə qalmadı tabı, uzanıb yatmaqda gördü səvabı. Tapdı bir səfalı, kölgəli məkan, uzanıb orada yatdı bir zaman. Kişi yatdı, ayı oldu pasiban, baxardı kim ona yetməsin ziyan. Qəzadan o zaman bir neçə milçək qondu bu kişinin üzünə tək-tək. Can dildən ayı edərdi nəzər, ta ki aşnasına dəyməsin zərər. Dostunun üzündə görcək onları, səbr edə bilmədi, getdi qərarı. Var idi çün ona çox məhəbbəti, cuşa gəldi o heyvanın qeyrəti. Bir böyük qayanı çəkdi yuxarı, yavaş-yavaş gəldi dostuna sarı. Dedi, vururam bu qayanı onlara, edərəm hamsın mən para-para. Bu daş ilə qıllam onları bərbad, aşnamı zəhmətdən edərəm azad. Milçəklərin ölümünə oldu şad, dostunun ölümü eyləmədi yad. Ayı qanmaz idi, bir dayanmadı, fəhm edə bilmədi, bunu qanmadı. Əgər vursam milçəklərə bu daşı, ancaq öz aşnamın dağılır başı. Xülasə, o daşı əlinə aldı, qəflətən kişinin başına saldı. Milçəklərə vurdu o daşı, öz dostunun amma xırt oldu başı. Çox nalə elədi o fəqir dehqan, o daşın altında ta ki verdi can. Həsənin bu sözün oxu hər zaman, ta ki olmayasan oğlun peşman. Nadan ilə hərgiz eyləmə ülfət, ta ki ondan görməyəsən xəsarət. Qanmaz ilə mütləq oturub durma, ömrünü puç edib özünü yorma. Yaxşıraqdır sənə bunu anla sən, ağılsız dostundan bir qanan düşmən.